istəyir bazı qəlumlarla. Mən tam belə dedik, başlayıcı çıxmadı və xanlarımız olub, yəni məhələmiz keçirməyəcək Bakıda. Bunu rəqib özündən razılıq və bizim arxantik məhələmizin bir məhələmə olan. Yox, düşünmədim, sadəcə belə bir bərdən sorular. Belə hallar bəzimizdə olub, çünki komandalar yolumuz olduğuna görə bəzən belə bir adım atırlar. Həm də strax olmaqlara görə, olduğuna görə belə bir adım atırlar. Amma hər halda öz mətbuatına fikirlərini bildiriblər.